Son zamanlar ölkədə tütünçülük sahəsinə artan diqqət Lerişli fermerlərdə də bu sahəyə maraq yaradıb. Ucqardağ rayonu olan Lerişdə yeni tütün sahələri salınıb. Artıq rayonda yüksək məhsuldarlıqla yığım işləri də həyata keçirilib. Lakin Leriş rayonunun Züvüc kənd sakininin bu sahədə işi heç də yaxşı gətirməyib. ARB-nin qaynar xəttinə zəng edən şikayətçi min bir əziyyətlə əkib becərdiyi məhsulun pulunu ala bilmədiyini iddia edir. Əməkdaşlarımız rayon sakininin müraciətini elə yerindəcə araşdırıb. Leriş rayonunun Züvüc kənd sakini Ədalət Şəfiyev aprel ayında Arta kəndi ərazisində 24 sot sahədə icra nümayəndəsi Qabil Hüseynovun sifarişi ilə tütün əkib. Bu işdə ailəsi ilə birgə çalışan kənd sakini bizimlə söhbət zamanı bildirdi ki, tütün əkilən sahə bələdiyyə mülkiyyətində olan torpaq sahəsidir. Bunun üçün onlara toxumu da icra nümayəndəsi verib. Ədalət Şəfiyev avqust ayına qədər sahəyə aqrotexniki qulluq göstərməklə yüksək məhsuldarlıq əldə edib. Ailə iddia edir ki, min bir əziyyət hesabına becərdikləri sahə üçün icra nümayəndəsi tərəfindən onlara zəhmət haqqı verilməyib. Bunu əkən, parniki biz salmışıq, becərən biz yox, neçə vaxtı bir manatda bizə köməklik olunmayıb, maşımız yox. 13 nəfər fermer təsərrüfatı adı ilə mən bu işi görmüş. İki uşağım, bir özüm, bir ailəm. Amd olsun bizi yaradan Allaha. Başladıq çetmanlamağa, bunun içi halaqdı, əlimizlə evdimağa, daşın evdimağa, su vardıq, gətdiq bu yerə çatdırdıq. Şikayətçi Ədalət Şəfiyev yeni tütün sahəsindən 230 kiloqram məhsul toplayıb. Bu məhsulu qurutduqdan sonra satıb ehtiyaclarını ödəməyi düşünürlər. Lakin özlərinin də dediyi kimi, qarşılaşdıqları mənzərə Şəfiyevlər ailəsini tam ümidsiz buraxır. Topladığı məhsulu icra nümayəndəsi onlardan alaraq ailəni əlacsız qoyur. Sübuta çatdıra bilmədim, çünki müqavilə yox idi. Tədarik elədiyim, qurutduğum tütünü də polis vasitəsi ilə gəlib gecə vaxtı. 11 kib götürüb aparıblar. Səhəri bir günü gətirdi, tökdü milləti buraya. Bax, bunu nə qədər deyil, yenə bir 6-7 ton buradan göz götürüblər. Ox, onu mən becərdim, mənə pul vermədi, qoy bunu mən satıydım. Qoy, buna mənə köməklik eləydim, bundan mən oxumam, səni eşitdim buraya gəldim də. Məsələ ilə bağlı qarşı tərəflə icra nümayəndəsi Qabil Hüseynovla əlaqə saxladıq. O, bizə sahədə gözləməyimizi deyib, olduğumuz kəndə gəlmədi. Daha sonra Leriş rayon icra hakimiyyətinə gəlib, şikayətçinin üzləşdiyi problemin səbəblərini öyrəndi. Qarşı tərəf bildirdi ki, Ədalət Şəfiyevin iddiası əsassızdır. Ədalət Şəfiyev orada işlədiyi müddətdə ərazi icra nümayəndəli tərəfindən, rayon icra hakimiyyəti tərəfindən, deməli, ona günəmuz şəklində müəyyən miqdarda vəsait ödənilmişdir. Həmin məsələlər böhtan əsasızdır. And olsun Allaha, haqq Allah ki, gəlsin, bir dənə desə yalan deyəm, yalan desə baba çörəyi qoyacaq, o da albosun məndə. Tam o məhsul ödənildik, təhvil verildikdən sonra onun da zəhməti qiymətləndiriləcək və yaxın günlərdə ödəniləcəkdir. Biz üzərimizə düşəni etdik, şikayətçini və qarşı tərəfi dinlədik. Ümid edirik ki, tezliklə bu məsələ Leriş rayon icra hakimiyyəti tərəfindən öz müsbət həllini tapacaq. Eyüb Məmmədov, Elnur Ələkbərov, Elşən Əhmədov, Leriş. Leriş sakinindən fərqli olaraq